Tokyo Olimpiyadasında güləşçimiz Hacı Əliyev finalı vəsqə qazanıb. 65 kilogram çəkidə yarışan pəhləvanımız yarım finalda Hindistanlı Bajrang Puniyaya qalib gəlib. Beləliklə, Hacı finala adlamaqla yanaşı ölkəmiz üçün minimum gümüş medalı təmin edib. Həlledici qarşılaşmada Əliyevin rəqibi Yaponiyalı Takuto Otoguro olacaq. Qadın güləşçimiz Maria Stadnik isə 50 kilogram çəkidə yarım finalda Yui Susaki ilə qarşılaşıb. Görüş Gündoğar ölkə təmsilçisinin qələbəsi ilə başa çatıb. Belə olan halda Maria Stadnik bürüc medal üçün mübarizə aparacaq. Xatırladaq ki, Hacı Əliyev turnirin gedişatında Senegallı Adama Diatta və Qazaxstanlı Daulet Niyazbekov üzərində də qələbə qazanmışdı. Qadın təmsilçimiz isə əvvəlcə Rusiyalı Stalvira Orşuş, ardınca Tunisli Sarra Hamdiyə qalib gəlmişdi. Əlavə edək ki, güləş turnirində daha bir idmançımız Şərif Şərifov artıq ilk görüşündə Rusiyalı Abdulraşid Sadullayeva uduzmuşdu. Rəqib finala yüksəldiyindən pəhləvanımız təsəlliverici görüşlərə qatılacaq.